kriminalların sayının artmasının səbəbi birinci ölkədə kütləvi şəkildə olan savadsızlıqdır. Bir örnəyi deyəcəm. Qabaqlar kənd yerlərində əhalinin ictimai fikrini inkişaf etdirən, yönəldən, düzgün istiqamət verən yerli ziyalılar idi. Aqronomlar, zootexniklər, baytarlar, müəllimlər, mədəniyyət evi, klub, kitabxana işçiləri idi. İndi onların heç biri kəndlərdə qalmayıb. Ağır həyat şəraitinə görə. Ona görə də kəndlərdəki boşluğu doldurub da yerli quldur bələdiyyə başçıları, icra başçıları, bir də mollalar. Valla kriminal deyəndə, indi elə də kriminal yoxdur mən bilən. Kriminal vaydı o vaxtlar, kriminal adam o vaxtlar çox idi. İndi mənim əsmədən az, çox az. Hal-hazırda iş üçün gəlmişdim. Şimdi gözlerim adam var, o gelsin, onunla bir yere gideceğim. İş yoktu. Kriminal önem, yani indi o çok adam düzdüğünde uğurlanan saat çok aldı değil mi? Yani siyahın o hakkı demek istiyorsan. Düz. İşsizliğine bağlı mesela gelip problemlerine çok istiyor. Mert Mazarak da bana değil ki. Onu göre. Arzlık da ona göre. Hiç kabahla ana oğlanı qətlə yetirirdim. İndi qətlə yetirir. Hamısı arzlıqdır. Cəmatın aklı da zalıb, cüvdə pul azaldıqca beyində də aklı da zalır. Televiziya kanallarında yəni cinayət felişlərinin yayınlanması, yəni cinayət belə deyim də, hadisələrin ekranlaşdırılması, hətta bəzən olur ki, həmin hadisələrin də konkret olaraq yəni çox aydın şəkildə göstərilir. Məncə bu insanların psixologiyasına çox pis təsir göstərir. Bu problemin əsası maariflənmədən irəli gəlir. Mənim zənnimcə. Onun da müəyyən strukturlar vardı, onunla məşğul olub bu problemi aradan qaldıra bilər. Sizcə sosial problemlərdən ileri gəlmir? Ola bilər, haradasa orada müəyyən qədər var, amma əsas odur ki, maarifləndirmədən gəlir. Anlaşılmamazlıqdan birinci başlayır. Kriminal, yəni dayandığı yerdə insan insana heç nə eləməz ki, prosto birinci anlaşılmamazlıq olur, bir-birlərin sözün qulaq asmırlar. İndi də vəbşə çox da elə şeylər ki, heç kəs bir-birini anlamır, heç kəs anlayış göstərmə vəbşə azalıb. Ona görə məncə daha çox alır. Söz boğazdan keçmir, gedir çıxır cinayətə yenəsə. İnkişaf etmiş ölkələrdə gözlənilməz, ağla gəlməyən kriminal hadisələr daha çoxdur. Nəyin ki, tutaq ki, bizim kimi dinc ölkələr. İndi bizə qəribə gəlir ki, kimsə kimi kələk gəldi, kimsə kimi qonşunun evinə girdi. Bunlar adi xırda şeylərdir. Bunların, bilirsiniz, bunları sosial ədalətsizliyinə filanla əlaqələndirmək lazım deyil. Belə insanlar var da. Televiziya vasitələrində çox verirlər belə verilişləri. İnsanlar da baxır, öyrənir. Həm də ki, zamanədəndir mənə elə gəlir. Ailədə tərbiyə düzgün qurulmur. Valideynlər düzgün tərbiyə verə bilmir övladlarına. Və yaxud da ki, pis mühit nəticəsində belə olur. Nə qədər ki, insanların həyat şəraiti, yaşayışı düzəlmirsə də, yəni ki, istənilən səviyyədə deyilsə də onda kriminallar olacaqdır. Hamını məcbur edir ki, keçsin nəsə deləsin də, eləməlidir də, mən başqa yol görmürəm. Elə iş yerlərimiz də yoxdur ki, deyəsən ki, hamı işləyəcək, bir istənilən məvacib alacaq, bundan yaşayacaq. Ona görə də istər-istəməz onlar kriminala gedirlər. İndi hərə bir ağılda, bir düşüncədə də bala insan var ki, ömrü boyu ac qalıb, yalavac qalıb, nə elə olsa da kriminala getməz. Adam da var ki, o tərəfə meyillidir, biraz da belə çətin yolan kimi tamamilə özünün istiqamətini da o tərəfə yönəldir. Bizim özümüzünkülərdən çox hələ ətrafdan da gələnlər var. Görürsünüz ki, bax, məsələ Gürcüstanla, Dağıstanla, sonra başqa respublikalardan görürsən ki, bu işləri respublikada gücləndirənlər var. Yəni ki, o gəlmələrin hesabına da görürsən ki, çoxlu kriminallar baş verir. Vəziyyət deyəndə ki, həyat şəraiti pisləşdikdən kriminal qazanır. Həyat şəraiti yaxşılaşsa, kriminalda salacaq. Tarixən dünya beynət olandan, Firon dövründən kriminal olub. Hətta Fironun cənazəsin sarkofakı elə gizlədiblər ki, hələ indi 20-ci əsrin sonunda tapılıbdır.
O deməkdir ki, insanın xilqətində şeytani və ruhani, Allahı desək, hisslər var.